Yani ama Yatan Abdullayev kayğılıdır. Inter heç vaxt olmadığı kimi elli futbolçularla zəngindir. 9 Azərbaycanlı oyuncu start heyətində. Oyuna isə Neftçi başlayacaq. Çox yaxşı tandem təşkil edirlər. İndi Marşirov həmin o formasından çox uzaqdadır. Zənnimcə elə Araz Abdullayev. Rizamacıyev sol cünaha göndərir topu. Ağabala Ramazanov yaxşı surət yığdı. Topu xəttə saxlaya bilir. Qarşısında var onun. Rahim Əhmədov asanlıqla keçir və hesab açıla bilərdi. Zənnimcə bu gol Interə qələbə qazandırmağı bacardı. Həmin oyunda Elvin Bədəlov çoxu səhvini xatırlatmaq istəyirəm. Eləcə də Məqsəd Sayevin. Bu arada Interin daha bir hücumu. İndi Elvin var start heyətində, Rauf yoxdur. Interin hücumu Slavik Alxalçinin iki mərkəz müdafiəsi, ikisi də gəncdir, 21 yaşları var, 95-ci il təvəllüdlü futbolçu var. Ağabala Ramazanov, Rüstəm, o da Neftçi yetirməsidir, unutduq Neftçi yetirmələri haqqında danışarkən. Avropa kuboklarda vurduğu qolu, yəqin ki, xatırlıysan, Mladısla vurdu. Bəli, karyerasının elə dizilmə nöqtəsidir, ben deyərdim. Həkinən o qol kömək eləməmişdi Neftçiyə, Zaməciyev gücdən zərbən. Önünə top atır, Slavik yaxşı açıldı boş mövqəyə, ötürməsi yerdən, pərdi. Cavid İmamverdiyev və Neftçinin ilk normal hücumu və toysa başmaq olar. Yaxşı çıxdı müdafiəçinin arxasından. Sonra Təhlan Quliyev vaydı, Araz Abdullayev birə-birdə çox yaxşıdır Araz. Cərimə meydançasında da Araz Abdullayev zərbə mövqəyə axtarır, zərbə də vurur. Amma Səlahət Ağayev üçün çox asan top oldu. Və kim vurur? Ruslan Abuşov. Bu nöqtədən görülür, Ruslan Abuşova tapşırılır üçün zərbələrini yerinə yetirmək. Qapıya, qapı istiqamətində ötürmə olacağımı uzaq güncə, Çalhat yaxşı oynayır. Deyərdim ki, xilas elədi bu əmsatı, çünki bir toxunuş orada Eston. İrəli Baykoviçdən top Arazdan qayıtdı, Ağabalan qarşısına çıxdı, Pərciz Vəzədada yenidən Ağabalan istiqamətinə. O təkbə-təkdə çox təhlükəldi, yerlə Elvin Bədalov. Topun rəqibə. Raili keçə də bilərdi, amma ön xətdəki üçlü ümumiyyətlə Interdə kifayət qədər təhlükəlidir. Bad Bayramov. Zorab Kızanışveli, Deniz Silva boşdur. Onun oynuyor, Deniz. İrəli cərimə meydançası ötürmə, Pərdisin zərbəsi top qapının üstündə keçir. Yaxşı düşüncə, yaxşı hücum, yaxşı açıldı orada Pərdis və əslində hücumçunun eləməli olduğu iş odur. Cərimə meydançasında bir toxunursa topu qapıya yönəltmə bacarığı. Pərdisdə bu bacarıq var amma. Artıq bir dövrə Yaxın Abdullayev Neftçinin baş məşqçidir. Neftçi üçkən arxasındadır və cəmi bir qələbəsi var. Və qalan oyunların hamısında məğul olur. Fuad Bayramov. Bu bir daha Neftçidə vəziyyətin hansı səviyyədə olduğunu göstərir. Və bu arada Slavik Alxasov yaxşı düşünmüşdü amma bu bombaydırmış. Araz Abdullayev. Öndürəyə doğru sonrası çevirir topu yaxşı. Amma top qapını yandırır. Və başla zərbə, Deniz Silva Cruz yaxşı oynuyor. Kizanişvili. Dəfələrlə demişik. Çox təcrübəli futbolçudur. Bu arada Interin hücumu təhlükə ola bilər. İlkin Qırtımov, Nizamacevdən zərbə top. Hara getdi? Nizamacevlə davam edən Inter hücumu. Sol ayıq ilə zərbə. Yenə Boban Bajkoviç mövqəsini. İmamverdiyev indi təhlükə ola bilər. Ötürmə gözləyir. Besayev! Çox gözəl olayım zaten sonra. 53-cü dəqiqə. Neftçi vurmalıdır. Cavid İmamverdiyev yenidən cərimə meydançasına vurur. Əl oyun. Biz gördük, Rəvan Hamzazadə gördü mü? Cərimə meydançasıdır mı? Penalti. 60-cı dəqiqədə Neftçi penalti vurmaq imkanı qazanır. Zürab bəhrə verir. Kənarda idi mən bildiyimə görə. Gördüyüm qədər ilə ən azından. Bəli, kənardaydı. Rəvan Həmzəzadə bir anlıq əyək saxladı. Baxdı yan xətta kimi Elman Musayevə. İndi məşvərət aparacaqlar. İmkanım olsa burada Rəvan Həmzəzadəyə. Əyək saxladı. Baxdı yan xətta kimi Elman Musayevə. İndi məşvərət aparacaqlar. İmkanım olsa qaytarıb onun penaltisini. Bu dəfə yox. Araz Abdullayev Neftçinin ikinci topunu vurur. Var canlı sətdə yalnız Jonas Pesalini görürük. Biz işarə gəldi Rəvan Həmzəzadədən. Ötürmə cərimə meydançasına Ağabala Ramazanov endirdi. Zərbə vurmaq imkan vermədilər. Kəmal Qurbanov təhlükəni uzaqlaşdırır. Mərkəzdə oynayacağım amma Fuada da mərkəzi göstərdi. Baxaq, əvvəlcə cərimə zərbəsi. Nizamacevin zərbəsi. Sıçrayış amma. Orada Boban Bajkoviç ki, siz oynaya bilərsiniz, siz Şıqıvdan da, Jarimdan da yaxşı oynaya bilərsiniz. Peki bu təhsil göstərir, indi fərq azaltma olar və Inter. Yəni, itiraf edək, Slavik Alxasovun ötürməsi, İlkin Qırtımov sanki özünü müdafiədə hiss edən kimi zərbə vurdu. Tamı vurub kənara çıxar. Kənara çıxar. Oyuna kənar vəziyyət yoxdu. Bu üçüncü qoldu zənnimcə, Rəhman Acıyev. Ötürmə. Boban Bajkoviç yerinə yetirdi. Çox qüvvətli zərbə Cavid İmamverdiyev istiqamətində. Cavid İmamverdiyev yaxşı oynuyur. Qapıçının ilə çıxdığını da görmüşdür. Ya Cavid, ya Jonas.
O da ola bilər. Nəzərə alsaq ki, orta xətti gücləndirməyə cəhd göstərib rəqib baş məşqçi, 3 dayaq yəni müdafiəçi oynayır birdən-birə. Nizami Hacıyev sol ayıq ilə zərbə ötürməyə daha çox bənzədi. Top meydandan çıxır, alır sonra Neftçidən. Hüseyin Seydov buradan zərbələr var. Vura bilər, sol ayaqla qapıya zərbə indirir. Top qapının yanından keçir. Biraz irəlilədi, onu qarşılayan yoxdur. Ötürmə verdi. Kizan İşvinin mərkəz üçüncüsü mövqeyində. Zərbə vurur, ötürmə verir. Slavik Alxazovdan da bir. Geçdi məni ya. Bundan sonra qələbəni qoparmaq, xal qoparmaq çətin olacaq. Amma ötürmə yaxşıdır Hüseyindən. Ramazanov oyundan kənar vəziyyətdə deyil. Bəcəl Kizan İşvili. Qollardan birinin əvəzini çıxır. 89-90-cı dəqiqədə. Və hakimin nə qədər əlavə edəcəyini əlbəttə ki, bilmək lazımdır. Neçə dəqiqə salacaq Interin məğlubiyyətdən qaçmaq üçün? 90-cı dəqiqədə Mir Hüseynin ötürməsini qeyd etmək lazımdır. Cənubi meydançasından alan futbolçuya. Kimisə orada ondan kənar vəziyyətdə idi, amma Ramazanov bir qədər geridən açılmışdı. Təkrarını görəcəyik. Zuram Kizanişvilinin xüsusilə vurğulaya, ondan kənar vəziyyət yoxdur. Elvin Bədəlov pozurdu. Abala Ramazanov zərbə vurdu, qaydan topa Zuram Kizanişvili. Mir Hüseyin Seydovun ötürməsi var da bu şaxda. Var, həqiqətən var. Həqiqətən var. Bu ötürmələr var. Söz olabilməz bir şey. O da Rahil də əlbəttə nəzərdən qaçırmışdı Zurabı. Qol ötürməsinin müəllifi kimi bəlkə də Ramazanov başlayıb. Neçə dəqiqə əlavə olunduğu haqqında bizdə məlumat yoxdur. İndi yəqin işarə veriləcək. Nizami Hacıyev hesabı əvvələşdirmiyorlar. Nizami Hacıyev kapı qarşısına ötürməkdir. Burada heç kim toxuna bilmir. Getirə yenidən cərmə meydançasında rahat qəbul etmək imkanı verdilər İnterli futbolçuya.